Qazax sakini 28 yaşlı Gülaynə Ağamaliyeva ermənilərin açdığı atəş nəticəsində yaralanıb. Rayonun aşağı Quşlu kənd sakini 1990-cı il təvəllüdlü Ağamaliyeva Gülaynə ayağının toplu maliyyəsindən ağrı güllə yarası ilə xəstəxanaya çatdırılıb. Qazax müalicə diaqnostika mərkəzinin reanimasiya şöbəsində yaralıya ilkin tibbi yardım göstərilib. Xəstənin sol ayaq pəncəsinin dəlib keçən güllə yarası diaqnozu qoyuldu. Xəstə təcili reanimasyon tədbirlər görüldü. Rentgen olundu, uzi olundu. Xəstəyə steril sarğı qoyuldu. Yəni, hal-hazırda xəstənin ümumi vəziyyəti kafidir. Hal-hazırda müalicə davam etdirilir. Yaralının yaxınları bildiriblər ki, Gülaynə Ağamaliyeva ailəyə məxsus qoyunları gətirərkən ermənilərin açdığı atəş nəticəsində yaralanıb. Demək olar ki, istədiklər vaxtı mülki şəxslərə atırlar, nəlim, heyvan azada. Heyvan qaytararsan evimizin üstündə, yəni yaxın yerdə evimizin üstündə heyvan qaytararsan 3 kilo atıblar, 3 kilodan təsadüfən yəni biri dəyib ona. İndi valla, hadisə içində heyvanı qaytararsan onu. Sol ayaq nahiyəsinin üst hissəsindən girib, arxa alt hissəsindən çıxıb gəlir. Qeyd edək ki, erməni silahlı birləşmələr tərəfindən cəbhəyə ərazilərdə mülki vətəndaşlar tez-tez atəşə tutulur.